Sabahınız xeyirli olsun. Necəsiz? Səhər-səhər bizdə xaş keyfi. Rənginə baxın. Ağappaq. Ağappaq deyəndə ki, yəni sapsarı. Tərtəmiz, şəffaf rəngi var. Gecədən qoymuşam pişməyə. Düzdür, xaşı sevməsəm də, hətta onun qoxusunu belə sevmirəm. Amma yoldaşım üçün məcburam hazırlamalıyam. Soğanın qabığı da götürəcəm bunu. Mən əti sümükdən ayırmamışam. Çünki yoldaşım belə sevir, özü yiyəndə ayıracaq. Amma siz bunun rənginə baxın, yağlılığına. Gecədən qoymuşam pişməyə. Saat 12 olardı səhərə kimi. Özüm göyəm turşuya qoymuşam. Belə, səhər-səhər xaş yiyən hər kəsə nuş olsun.